Salam əziz kanal izləyicilərimiz. Birnə məsəl Masalır qəsəbəsində Akim Abbasov küçəsində 3 otaqlı evimizə məhsullaşdım. Ümumi torpaq sahəsi sot yerə yaxın torpaq sahəsində inşa olunub. Həftə tamet daşla döşənilib. Divarları gördüyünüz kimi tarçovka emulsiyadır. Evin fasadı tarçovka emulsiya təsirsiz olunub. Burada həm belə bir qayədə qapıdır, evin girişidir, həm də burada sol tərəf darvazadır. Burada da mərkəzi pəncərə trapına kimi qoyulub burada və podval da burada var. Podvalını da məhsullaşdım padvalla doldu indi əşyaları doludur. Yəni padvanlar da istifadə etmək olar. Burada kombi sistem, burada da qazna kimi xətt nə kimi çəkilib, hazır vəziyyətdə. Rahatsızan həyatına maşın daxil olur. Maşın daxil olduqdan sonra da burada gördüyünüz kimi 4-5 daş burada kürsü mövcuddur burada. Evimizin bir də fasad görünüşünə mən sizi tanış edim. Bax belə bir fasad görünüşüdür. Avtobus xəttindən 100 metr məsafədə yerləşir. Yeni tikilən məktəbin arxasında da Akima Abbasov küçəsində. İndi isə evimizin Sinəmə salış edəm. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərlə də birinci növbədə siz tanış ola biləsiz. Evimiz 3 otaqdan ibarətdir. Sağda bir otaqdır, ikinci otaq, üçüncü və dördüncü otaqdır. Başdakı otağımız mətbəxdir. Solda is sanituzerimizdir. Sağda bax belə bir qonaq otağıdır. Səliqəli səhmanlı, aboyladır, gözəl aboydur. Döşəməsi taxta döşəmədir. Vaxtlanacaq, şurpovkanacaq, doğu su verəcək. Vaxtlanacaq tam təhvil veriləcək. Burda kombi sistemlə kimi çəkib, evimiz xatırladım, 4 dövrəmə qoşa daşla inşa olunub. Bax, belə bir gözəllikdə evimizin qonaq otağıdır. Burda da TV və elektrik xətti, internet xətti də kimi çəkilib, hazır vəziyyətdədir, qaplağı qoyulub. Burda evin girişində sol tərəfində gördüyünüz qarderobdur, yəni burda paltar şqapı yığa bilərsiniz. Və burda sağ tərəfdə də görəndə yəni bir yataq otağıdır. Pəncərlərin qarşısı hamısı açıqdır. Bura uşaqlar üçün nəzərdə tutulmuş yataq otaqlarından biridir. Burdan da pəncərəsi birbaşa yola baxır, yəni bu qarşını kəsən mane yoxdur və xatırladım ki, yolun hündür tərəfində yerləşir. Evimizin qiyməti 48.000 manata satışa çıxır və real alıcılarından sözsüz ki, endirim olunacaq. Burda sağ tərəfdə yenə yəni də əlavə olaraq bir yataq otağıdır. Bu pəncərəsi birbaşa yola baxır. Evdə bir də xatırladım ki, şirin povqadır, doluğu da, vaxtı da bunların hamısı tam hazır vəziyyətdə və veriləcək. Omdat yeməzə birdana deyilən qədər usul yoxdur. Bura isə evimizin mətbəxidir. Bura istı polla təchiz olunub. Burada da pəncərəsi bir başqa səhətə baxır. Burda qatveriləcim yığılıb, elektrik sinini çəkilib, sanit sistem çəkilib, mərkəzi kondisioner sistemlə kimi qoşulub. Bütün kommunikasiya xətləri tam qaydasındadır. Bura isə evimizin sanuzelidir. Sanuzelə də mən sən artıqım. Bax belə bir sanuzeldir və xatırladım ki bax burada bir qayda bax çorba qovmaq kimi atıblar yuxarısında landrin bax belə bir landrin vurulur ətrafı məlumatını zəhmərinizə qoyula bilərsiniz kanalımıza abunə olmağı bir növbəyə unutmayın yeni saç açanımla birinci növbədə siz tanış olub inşallah ev olmaya insanlara Allah məla belə gözəlləblər qismət etsin